Stabil eyni. Azərbaycanda olan problemlərin biri bilirsən nədir? O cəmiyyətlərdən qorxurlar. Və o mənə çox əsəbləşdirirdi ki, gedirəm indi, imtihanı keçəcəm, düzdür avtobusdan qayıdacaq, amma mən artıq maşın sürəcəm. Heç olub ki, pul qarşılığında avtomobil xoşuna gəlməyib, amma sən onu tərifləmirsən. Günü bugün belə kanalı izləyicilərə görə idarə etmirəm. Bugünə kimi mənim kanalımda hal-hazırda olan incələmələrin heç bir maşın pis maşın deyil. Avropada, məsələn, də insanlar daha çox ictimai nəqliyyata üstünlüyü verir. Bizdə amma biraz fərqlidir də, 200 metr küçənin başında marketə belə komfortuna görə öz maşını ilə gedib gəlir. Salam, mən Hüseyin Ağayev, üzləşməyə baxışsınız və bugünkü qonağımız tanınmış avtoblogger Fəxri Əsədov. Salam, xoş gəlmişsin. Salam, çox sağ ol Hüseyin. Təşəkkür edirəm mənə dəvət elədiyin üçün. Başlayaq məncə. Başlayaq. Fəxri Əsədov kimdir? Fəxri Əsədov avtomobilləri sevən və maksimum dərəcədə öz ətrafına və izləyicilərinə bir şeyləri öyrətməyə, izah etməyə çalışan biri. Avtomobillərə olan marağın uşaqlıqdan mı olub? Təbii ki, bir çox insanın xoşladığı kimi məndə də uşaqlıqdan başlayıb. Çünki məndə əvvəl iki böyük qardaşım var mənim. Yəni, onlardan da gələn bir həvəslə görürdüm ki, artıq evdə avtomobil jurnalları var idi. Və qardaşlarım məndən böyük olduğu üçün onların artıq avtomobili olan vaxtlar mən hələ də məktəbə gedirdim. Və belə-belə yavaş-yavaş, belə deyim, balaca oyuncaq maşınları lakla rəngləyə-rəngləyə avtomobil həvəsi məndə belə yarandı, formalaşdı. Daha sonra da artıq həddi buluğa çatar-çatmaz avtomobil alıb öz istədiyim arzumu reallaşdıra bilmişəm. Bax, mənə maraqlıdır. Sən uşaq olanda avtoblogerlik, sosial şəbəkələr hələ də aktual deyil idi də. Bəs sən bu işi görəndə fikirləşirdin ki, gələcəkdə bu avtobloger olacağım, yəni bu sferanı inkişaf elətdirəcəm. Bunun üçünmü bunu seçdin, yoxsa sadəcə təsadüfən həvəsin nəticəsi idi? Açığı desəm, yox. Yəni, tam reallığı ilə yox. Çünki mən əslində hal-hazırda məndə olan YouTube kanalımı ilk dəfə 2011-ci ildə açmışam. 2011-ci ildə də mənim 13 yaşım var idi. Və mən orada ilk növbədə yenə avtomobilə bağlanır əslində hər şey. Mən birinci avtomobil modları düzəldirdim. Həmin vaxt uşaqların 13 yaşında, 14 yaşında hamının internet klublarda oynadığı GTA, Grand Theft Auto. Həmin oyuna maşınlar modlayırdım və onu da kimsə mənə əlimdən tutub öyrətməmiş. Sadəcə yenə YouTube bizim köməyimizə çatmışdı. Türklərdən, ruslardan, nə bilim, nə qədər kontent varsa həmin yaşlarda baxdım və həvəslə öyrəndim. Necə ki, bu deyirləri, filan şeyi necə öyrənim? YouTube-da var, amma mən oradan öyrənə bilmirəm. Məncə, yetərincə həvəsli olsan, oradan öyrənə bilərsən. Oradan gördüklərini cəhd eləyib, realda öyrənməlisən ki, çünki nəyəsə öyrənəsən. Baxmaqla iş bitmir də. Baxdıqca sən praktikada bunu eləməlisən. Heç yadımdan çıxmaz ki, həmin illərdə yay fəslində, belə deyim də, yay tətili vaxtı rayonda mən 2 saat yarım telefondan modu bir oyundan bir oyuna konvert eləməyi öyrənmişdim ki, bunu bura necə keçirdə bilərəm. 2 saat nə qədərsə, yəni bu dəqiqə olsa həvəsim olmazdı ona baxmaq, amma baxmışam və ona dəfələrlə baxmışam. Bir dəfə full baxmışam, daha sonra əvvələ qayıdıb step by step hamısını eləyə-eləyə getmişəm və bu məndə alınıb. Bununla gələn motivasiya ilə birlikdə də belə deyim, bu işə davam eləmişəm. Və qayıdaq kanal məsələsində 2011-də kanalı açdım və hazırladığım bu modları videosunu çəkirdim oyundakı mən belə bir şey düzəltmişəm. Və bunu əslində YouTube-da cəmaat üçün yayımlamaq üçün deyil də, YouTube-a yükləyirdim, linki dostuma atırdım. Sinif yoldaşıma göndərirdim ki, misal üçün, belə bir şey düzəltmişəm, bax necədir, xoşuma gəlir falan da öz dostlarım arasında olan məsələlər. Və belə desəm, həmin kanala 2011-dən 15-ci ilə qədər il ərzində maksimum 5 video, 4 video paylaşaram ya paylaşmaram. Çünki heç yadıma da düşmürdü ki, mənim orada kanalım var, mən nəsə video yükləmişəm, nəsə belə qalıb. Birində, necə deyim, illər ötdü, 2014-cü il idi səhv etmirəmsə, bir moment gördüm ki, aha, mən bu videolarım niyəsə çox izlənir. Yəni, çox heyfslənirəm ki, hal-hazırda o videolar mən silmişəm. Həmin o uşaqlığın verdiyi qərarla ki, hop, hər şey silək. Amma mənim həmin zaman, belə desəm, 500 min, 300 min, 200 min izlənən
çox videom var idi. Hansı ki, misal, kanalda 20 video var idisə, onun 15-i 100 mindən çox izlənmişdi. Bu qlobal üçün. Bəli, bəli. Və gələn kommentlərdə heç nə başa düşmürdüm. Gah ingilis dilində gəlirdi, gah alman dilində nəsə yazırdılar. Amma belə deyim, uşaqsan, çox da heç yadıma düşmür ki, hər gün ora baxasan. Və bir gün 2014-ün axırlarında, belə desəm, 14-15 artıq yadımdan çıxıb, yalan deməyim, birində AdSense hesabımda, belə deyim, eşələnəndə gördüm ki, orada bir məbləğ yazılıb, 370-360 dollar. Bir şoka düşdüm. Birinci dəfə elə başa düşdüm ki, mən nəsə eləmişəm və bu mənə borc olaraq gəlib. Çünki türkçə idi məndə AdSense və orada Bakiyə yazılıb. Mən də Bakiyə sözünü bilmirəm. Translator da yazıram, yazır ki, nəsə kaşlyok. Ağlıma gəlmir ki, mən özüm bilmirdim ki, YouTube pul verir falan, o söhbətlər vabşı başım çıxmır. Amma necəsə nastroyka eləyəndə o illər ərzində hər şeyə basmışam və pul qazanmaq da aktivləşib. Və bir çoxundan elə mən pul qazana bilmirdim, çünki orada mahnılar falan copyright-a düşürdü deyə, amma izlənməsi falan qalmışdı. Baxdım ki, okey, bu pul orada var, onu necə çıxartmaq olar, heç nə. Başladım axtarmağa. Və həmin vaxtda maşın yox, bir şey yox, BMX sürən vaxtlarımdır artıq. Və BMX-lə getdim banka ki, bəs mənə pul gəlib, mənə pul verin falan, bu mənim hesabımdır. Mənə qayıtdılar ki, qardaş, bu bizim bankın hesabı falan deyil, haradasa pulum var, biz heç nə eləyə bilmərik də sənin üçün. Hədə, gəlmişən ki, mənə pul ver də o fikirlə. Nəysə, oturdum, araşdırdım və həmin zamanlar artıq, ona görə ili səhərdən dəqiq deyə bilmirəm, 18 yaşım təzəlicə tam olmuşdu ki, mən artıq öz debit kartımı falan aktiv aça bilmişdim, bankda şəxsi hesab aça bilirdim. Gəldim, dedim ki, bəs debit kartım da var sizdən, ya bankın adını demək istəmirəm, debit kartım da var sizdən, hesab açmaq istəyirəm sizdə, fikirləşirəm ki, hesab açım, sonra onu ora necəsə transfer eləyəcəm. Hesabı da açdım, hər şey öz yerində, yolunda və paraleldə də AdSense-dən məsələlər gedir ki, pin gəlməlidir, hesab aktiv olmalıdır falan, çox dərinliyinə girmirəm və transfer elədim pulu necəsə öz bank hesabıma. Onun üçün də hələ məndən Swift kod falan istəyirlər. Mən birinci dəfə görürüm, Swift kod nədir? Mən bildiyim 16 rəqəm koddur, qardaş, bu kartın üstündə. Hə, mən kod başqa bilmirəm. Gedirdim, yəni banka bir 20 dəfə getmişəm də bu məsələ ilə bağlı ki, nə olurdu bilmirdim. Bu nədir, bunu verin də mənə, falan kod istəyirlər məndən. Nəysə, kodu hər şeyə ötürdüm, transfer oldu, gəldi hesabıma, gəlmişəm banka, salam. Artıq hamı məni tanıyır orada, bütün mütəxəssislər ki, bu yenə gəldi. Deyirəm ki, mənə pul gəlib. Deyir, hardan gəlib? Deyirəm, YouTube-dan. Ay, qardaş. Həm də o görür uşaqdır. Deyir, YouTube-dan pul gəlməz. Deyir, baxırıq, YouTube-dan pul gəlmir. Yəni, heç kim, çünki həmin vaxtlar heç aktual deyildi YouTube. Və dedim ki, YouTube-dan, dedilər, yox ol. Dedim, yaxşı baxın, Google-dan da ola bilər. Onda konkret bunlar qayıtdı ki, Google pul verəndir. Google-dan ancaq nəyəsə araşdırıb baxırıq. Dedim, bir dənə baxdan ola. Baxdı, qayıtdı ki, hə, hesabda pul var. Dəyəm ki, verin də mənə də, o mənimdir. Belli, yox, biz onu sizə verə bilməliyik. Çünki pulun hardan gəldiyi bəlli deyil, bunun vergiləndirməsi məsələsi var falan filan. Dedim, yaxşı. Amma məqsəd və nəzərə al ki, mən elə bir yaşdayım ki, 370 neçə dollar mənim üçün çox yaxşı puldur. Və başqa da işim yoxdur. Bütün hər bir... İlk gəlir o, ilk həvəs. 100 var. Bütün eforumu sərf edirəm ki, mən o pulu oradan çıxartmalıyam. Getdim vergilərə. Salam, mən VN açmaq istəyirəm. VN açdım, VN-ə bağlı hesab açdım, gəldim həmin banka, onu ora caladım, transfer elədim ora və o pulu mən oradan çıxartdım. Pulu çıxartdım bankdan, kassadan, belə çıxdım, hamı sevinir. Mütəxəssislər zat ki, həm də sevinirlər ki, əl çəkdi də bu bizdən. Nəysə, pulu gəldim evə, axan, nə eləyə bilərəm, pulum var, falan filan, bizə nə lazımdır? Kompüter. Çünki mən bu pulu mod düzəldərək qazanmışam, o fikirdəyəm hələ ki. Və mövcud işi artırmaq. Hə, belə, tutan işim budur, bundan davam eləyədi. Və həmin vaxtlar mən kameradan falan çox çəkinən adam idim. Yəni, çox da belə çəkməyə xoşlayırdım video. Amma özümü çəkin falan o yox idi. Nəyəsə, maraqlı nəsə göründə çəkirdim. Foto, video olsun. Nəyəsə, üstündə biraz sağ olsun, evdəkilər də düzəltdi elədi. Getdim bir dənə qəşəng. Yadımdan çıxıb SLI deyirlər, nə deyirlər. İki dənə video kart alıb. Bir dənə case aldım, monitoru ilə falan. İlk oynadığım oyunda GTA 5 idi, hansı ki onu heç vaxt oynaya bilməmişdim, donur dəymişə məndə kompüterdə. Yəni o qədər oynadım ki artıq ultralarda açdım, sən nə yanırdı. Yəni sənə xırda belə bir şey deyim ki, 2 dənə video kartanın, yəni pul bir dəfə gəlir axı, bunun ardı gəlmir, 2 dənə kartanın biri sattım, həmin pula getdim rulə aldım.
Logitech için. Aha. Getirdim eve, indi GTA 5'i ultra diyor. Aşağıda oynuyorum ama rulum var. Birine obisin kurban yaratın. Hele birine, yani ondan savayet 3D instructor vardı o vaxt. Bilmiyorum oynamıştın yoksa yo. Çok maraqlı simülyatör idi, maşın simülyatörü. Ve həmin vaxtı maşını olmayan bir Fəxri Əsadov için o başka bir nimet idi ki, evde her şey var. Ha, bir, iki, keçirdirsən falan, her şey gözəl. Neyse, ama sonra bu sevinməyimiz bir yere kadar oldu. Çünkü başa düşdüm ki, o 376 dollar 5 il ərzində necəsə qlobala düşmüş videolara görə o mənə gəlib. Daha sonraki il ərzində gördüm ki, heç 100 dollar bizim gəlirimiz olmadı. Başa düşdüm ki, yox, işler belə yerimir. Və paraleldə artıq mənim, belə desəm, abituriyent vaxtlarım idi. Məktəb bitib, abituriyent vaxtı, imtihan hazırlığı falan. Amma bunlardan səvay, mən artıq Türkiyə YouTube ilə tanış olmuşdum və baxırdım. Yəni, yemək yiyəndə, axşam, türklərdə, nə bilim, indi bu dəqiqə əsas tanınmışlardan Enes Batur olsun, Orkun Işıtmak olsun. Yəni, onlara o vaxtı mən baxırdım və Enes Batur mən yaşda olduğuna görə baxırdım ki, mənim yaşımda adam məktəbdə video çəkir, bütün günü vlog çəkir falan və izlənir. Və hər şeydə çox yaxşı gedir. Daha hirs yaradır ki, mən yaşadım bunu eləyirsə, mən bəli, də eləyəm. Bəli, bəli, bəli. Və qaldım ki, qardaş, o əcdahadan niyə bizdə yoxdur? Dəxlisiz bir vaxtda, yəni universitetə girdim, birinci kursam artıq, ilk günləridir universitetin və bir gün kamera başladım dərsə gedəndə ki, salam, birinci vlogumuza xoş gəldiniz, mən Fəxri Əsadov. Və bundan savayda mən ara sıra videolar paylaşırdım, RC karlarla bağlı nəsə paylaşırdım, amma çox da tutmurdu belə desəm. Və ilk vlogum yarım saat oldu, məncə çox uzundu. Buradan da məsləhət görüm ki, çox da elə uzun tutmayın ilk videolarınızı. Çünki çox mənasız bir video idi əslində. Baxıram ki, 15 dəqiqədə baxıram, mən hələ bərbərdəyəm. Evdən çıxıb bərbərə gedib. Amma məncə o vaxtı kontent azlığı da var idi da, o niş deyirləri, yəni. Hə, yəni rəqabət belə yox idi ki. Belə deyim ki, YouTube Azərbaycan dilli kontent YouTube-da siz tapa bilmirdiniz. Çünki heç kim heç nə çəkmirdi. Sadəcə olan videolara biz girib baxırdıq. Yəni bir çoxları heç abunə olmaq nədir, koment yazmaq nədir, onları bilmirdilər. Gmail accountları yox idi. Komentə basırdın, qeydiyyat istəyirdi. Girirdin, görsən yaxı uzun söhbətdi, qalırdı qırağda. Amma biz belə deyim, bezmədən və yenə deyirsən ki, sən fikirləşdin avtobloger olacaqsan, pul üçün, qazan üçün bunu eləmişsən. Xeyr, mən sadəcə həvəslə bir şeyi yoxlamağa çalışdım ki, bu məndə alınır yoxsa yox. Öz hobimi pula çevirdim. Belə desəm, hə. Və belə və irəliləyən dövrlərdə artıq bu, məncə bizim kanalda, kanalın nəyi sevirəm ki, bizdə böyük bir arxiv var. 5 ilin, 10 ilin arxivi oradadır və biz artıq düşünürəm ki, illər ötdükcə mən bu avtoindustriyada sırf onlayn tərəfində məncə belə bir şey ilklərdən birini qoyduq. Çünki həmin vaxtı mənlə avtomobilə keçməzdən əvvəl velosipedlə gəzəndə şəhərdə maşınların falan videosunu çəkəndə belə heç kim yox idi. Daha sonra başladıq artıq avtomobil incələmələrinə. O da artıq mənim ilk maşınımla başlamışdı. Uşaq vaxtı bu söhbətlər başlamamışdan əvvəl o bizim 5-6 yaşlarımız olur. Böyüyəndə nə olasın? Atanın dostları, əmilər falan. O suala nə cavab verirdin? Yenə də maşınla əlaqəli idi, deyim, yoxsa... Yəni, çox qəribə gəlsə də deyim, qəzet satan. Niyə 5-6, bilmirəm, nəsə, yəqin ki... Zaman hansısa... kosmonov deyirdi, həkim deyirdi. Yox, mən heç vaxt, misal üçün, indi də kinolara baxanda fantastik kinoya baxa bilmirəm, xoşuma gəlmir. Mən biraz realist adamam və görürdüm ki, qəzet sata bilərəm də. Yəni 6 yaşımda hiss eləyirdim ki, mən qəzet sata bilərəm. Amma 6 yaşımda mən hiss eləmirəm, axı mən kosmonavt olam. Yəni püləmə də, yəni yalandan demə. Real nə idi son deyirdim və olmadım düzdür. Amma uşaq vaxtı qəzetim falan var idi mənim. Evdə qəzet düzəldirdim mən. Printer almışdılar, ev qəzeti düzəltmişdim. Əslində indi işi gördüyün işə yaxındır, redaktorluq falan. Hə, öz yenə belə deyim. Öz kontentimi yaratmaq falan. Bir moment belə desəm, 16-17 yaşlarımda hətta jurnalist olmaq, jurnalistika falan həvəsləri də yaranmışdı. Amma heç vaxt mən o yola gedib, belə deyim, düşmədim. Nə mən də istəsəydim, ola bilərdim. Amma həmişə tam 100% istəmiş olmadım. Amma həmişə görürəm ki, həyatımda bir redaktorluq, bir jurnalistin mi deyim, belə nəsə hazırlayıb publikaya çatdırmaq. O məni heç vaxt buraxmadı. Yəni, GTA videosu üçün də bunu deyə bilərəm, velosiped sürən vaxtı da, maşın sürən vaxtı da, indi də. Yaxşı, bax, bu qarşımda oturan Fəxri Əsadovun bu düşüncələrinin formalaşmasında ən böyük kimin rol olub? Valideyn, ətraf, dost? Belə desəm, uşaqlıqdan bəri dostlar istər-istəməz insanın dövrü olaraq
5 yaşında olan dostları ilə 15 yaşında, 25 yaşında olanlar fərqlənir. Çox az bir faiz var ki, sənin 5 yaşında olan dostun hələ də bir 40 yaşında da, 50 yaşında da səninlə eyni dostluq qalsın. İstərsiniz, ətraf dəyişir, mühit dəyişir. Məktəbdə olanda başqa mühit olur, universitetdə başqa olur, universitetdən sonra tamam başqa. Yəni, sözümün canı, dostlar həmin zaman, həmin mühitdə mənə dəstək verənlər olurdu. Amma 5 yaşında, 6 yaşında mənim bir aktivliyim yox idi, yalan demeyim. Sadəcə riyaziyyatımı yazıb, dərsimi oxuyub, məktəbə gedən bir uşaq idim. Mənim artıq, belə deyim, gözümü açmağım 9-cu, 10-cu sinifdən başladı, belə deyim sənə. Amma qaldı ki, dəstək mənasında valideynlərin böyük bir rolu var. Onu 100% ki, mən qeyd eləməliyəm. Rolu da dedikdə, yəni realist adamam, onu da dəqiq deməliyəm. Valideynin mənə daha çox, bala, sən bu günləri nə iş görürsən, hə, nəsə eləmək istəyirsən, al mən sənə nəsə büdcə ayırım, nəsə bir kömək edəyim, o tipdə deyil. Valideynin, mən burdan da hansısa bir valideynlər bizi izləyirsə, öz başıma gələni məsləhət olaraq göstərmək istəyirəm ki, valideyn sadəcə mənə dəymədi. Sadəcə maraqlandı ki, nə iş görürsən? Qabağında bir bariyer olmadı. Bariyer qoymadı, ay yox, bu nədir, ay boş-boş işlərlə məşğulsan, heç nə demə. Sadəcə dedi ki, bunu eləyirsən və özü gördü ki, ziyanlı, pis məqsədli bir iş görmürəm və dedi ki, tamam, işində ol. Məncə, bariyer qoysa belə bir valideyn, mən məsəl üçün, bax, sən tam əksinə, məndə belə bir şey var idi, mən uşaqlıqda, sən indi biraz daha məndən sonra başlayan o sahəyə girəndim, bayaq deyirdin ki, telefonda oturub YouTube-a baxırdım, mən məsəl üçün, mən kompüterə başlayanda elə bir şansım yox idi da, bir MP3 faylı oturub 4 saat, 5 saat, Allah eləməsin, bibi falan zəng elədi, internet kəsildi, getdi. Sonradan sağ olsun, buradan Opera şirkəti var, Opera browser buraxan şirkətlər. Opera daha yüngülləşdirdi işləri. Orada pauza verə bilirdin, hardan qalırdı. Play basırdı, qırılan yerdə. O mod vaxtlarımda çox istifadə edirdim Operada. Ay, sağ ol. O momentlər çıxdı. Mən məsəl üçün kompüterə başlayanda 2001-ci ildə hələ evindəm, hələ rayonu düşün. Hələ mən rayonda böyümüşəm. Atam mənə gəlib deyirdi ki, o bir toxunuşda bizə nə oldu? 99-2000 oldu tanışdıq. 2001-də mənə bir evdə oldu kompüter. Atam gəldi, köpəy oğlu, get dərsi oxu. Deyirdim ki, niyə də? Bunun gələcəyi var. Mən yavaş başa düşürdüm ki, mənim işim bu olacaq. Mənə həmişə bir dənə nümunə gətirirdi. Evdə bizdə həmişə o playerlər var idi. Aha. Da. Kaset oxuyanlar, kaset, yekə kaset, toy kasetlərini oxuyanlar. Deyirdi, televizoru göstərirdi, bir də altında o kaset oxucuyunu göstərirdi. Deyirdi, bunu biz o vaxtı çıxanda, bir 5-10 il bundan qabaq çıxanda usta gətirirdi. Hər o kaseti taxanda da bir adam çağırırdıq. Çıxardanda da, ilişəndə də bir adam çağırırdıq. Bir də televizorun o nastroyka antenin zadını quraşdırmağa usta çağırırdı. İndi görürsən, sən bax-balaca uşaqsan, sən özün taxıb çıxardırsan onu ora. Və kompüterdə eyni şey olacaq. İndi təzədir, sən deyirsən ki, mən gələcəkdə belə olacam, kompüterşik olacam, kompüterşik sözü olacaq. Hə, o söz bizdə yaranıb, razıyam. Sən başa düşmürsən ki, sən başqa ya, hüquqşünas olmalısın, sən böyüyüb universitetə gedəndə, pul qazanmağa başlayanda, o hamı özü düzəldəcək. Ustuya ehtiyac olmayacaq, sən də qalasan, boşda, ya, heç nə qazanmayasın. Məndə məsəl üçün, amma mənim demək istədiyim nə idi? Mən o təzyiq altında böyümüşəm də. İndi buradan da evdəkilər baxacaq. Qısımda deyəcək, niyə danışırsa falan. Mən o təzyiq altında həmişə böyümüşəm. Yəni, nə olasın? Bir sən necə baxırlar? Maksimum internet klubda oturub administrator olasın. Şey, dördüncü stola aç. Dördüncü stola aç, bir saat yaz. Bu olasın. Bundan o tərəfə, çünki şey yox, programist sad yox idi. Yəni, rayon yerində heç eşitmirdi. Azərbaycanda rəki çox belə şey var idi. Mən onun naburot təhsilinə getdim də ki, dirəşdim. Mən olacam və onu bayağı buraxmadım. O, sən dediyin bayaq ki, hiss məsələsi var. O, uşağın əgər içində hiss varsa, ya o ona baxmıyor. Hə, valideyn əgər onu dəstəkləyirsə, heç nə deməmək belə. Əslində, o üç etap var da. Mənimki bir etapdır, sənki orta etapdır. Bir etap da var ki, full dəstəkləyir də. Nəysən oğlum, kompüter istəyirsən, gələ. Ala bunu götür. Mod almalısan, falan şey, ala bunu. Pulu götür, get mod al özü və nə bilim. Mən atama deyə bilərdim, kombatda mən oyunçuya falan mən şey aldım. Mən də heç nə deyə bilmirdim. Heç nə deyə bilmirdim. Amma sən sözümü kəsirəm, mən sistemi biraz başqa cür yığmışdım. Nə mənada? Dərsimi də yaxşı oxuyurdum ki, mənə heç kim dəyməsin. Mən də oxuyurdum. Dərsi oxuma, sən deyəsəniz, get dərsi oxu, mənə gəlib deyirdi papam, misal üçün. Amma mən yaxşı oxuyurdum deyə ki, yəni yaxşı da oxuyuram, mənə dəyməyin də, yəni nə istəyirsiniz, oxuduğum sizə əla. Yox, mən də yaxşı oxuyuram. Və hüquqşünas dərdi məndə də bir 3 il gedib oturanma.
ki hüquqa ver, hüquqşünas ol. Mən onun mübarizəsini apardım. Yox, mən 3-cü qrupu oxudum. Bütün hətta... bütün nə tarix var, hamısını oxudum. Dünya tarixi, Azərbaycan tarixi. Amma tərcüməçiliyi tərəfə yönəldim. Hətta mən belə bir şey deyim, bəlkə çox adam bilmir, mənə yaxın adam tanıyanlar bilir. O təzyiq uşaqlıqdan anti-computer-şik. Bəli, gözün pis olacaq. Mən universitetdə seçimimi belə dəyişdirdilər. Aha, nə özləri. Kimi? Ya mən yazmışam kompüter mühəndisliyi, kompüter mühəndisi pulsuz pullu, ancaq odur da o TGDK-nın seçimində girib görürəm ki, doldurublar. Hər şey var. Kompüterdən başqa hər şey vardı. Uşuşdur. Bu olmaz, bu olmaz. İndi də sual verəndə deyirlər ki, heç nə də yaxşı özün seçmisən. Heç nə vaxtsa düşünərdin ki, bax bu qədər söhbətdən, bu yerə çatandan sonra ki, video bloqeri ölkədə sən bu qədər şöhrət və şöhrət deyim tanınmışlıq və imkan yaradacaq. Açığı desəm, yox. Yəni, bu söhbətin əvvəlini artıq siz bilirsiniz və düşünmürəm ki, 15-14 yaşında bir uşaq fikirləşər ki, mən bu pulu burdan çıxardım, sonra avtomobil videosu çəkəcəm, partladacaq. Yox, başlayan vaxtlarının başlayan düşüncəsini deyirəm. Sırf avtobloqerliyidən başlayan. Açığı desəm, avtomobil sürməyə gəldiyi də, belə deyim, 18 yaşım olan kimi mən artıq sürücülü vəsqəm yox idi. Təbii ki, mən oxudum, öyrəndim, 6 dəfə gedmişəm bu şeyə, hazırlığa. Özdə nəyə əsəblə hazırlıq edirəm, imtahana getmişəm, kəsilmişəm hər dəfə. Ki çətin gəlirdi mənə ki, ya da oxumadığım yerdən gəlirdi suallar. Amma ən əsəbləşdiyim məsələ nə idi? Mən evdən o xırdalana, belə deyim, baş dövlət yol polisinə avtobusla gedirdim. Və o mənə çox əsəbləşdirirdi ki, gedirəm indi, imtahanı keçəcəm, düzdür avtobusla qayıdacaq. Amma mən artıq maşın sürəcəm, bu avtobusla söhbət bitəcək. Amma hər dəfəsində də və belə-belə qaldı, amma axırıncı, altıncıda sürücülük imtihanından keçdim və belə deyim ki, bu prosesdə hardasa mənim 19 yaşım ərəfələri zadı. Yəni, bir il mənim yaşım düşürdü, amma sürücülük vəsqəm yox idi. Hə, sənin yadında olan vaxtlar. Artıq səndən tanış idik doğrudan. Və sənə deyim ki, həmin o bir il ərzində, nə olsun, avtomobil sürməsəm də, velosiped sürürdüm, amma avtomobillərə marağım var deyə şəhərdə olan maşınlardan xəbərim olurdu. Və beləliklə, biz də orada tanış olduq, BMW Klub Azərbaycan deyə bir qrupa tapdıq və yes, cavanlıq. Hə, cavanlıq orada. Mən də o vaxtdan özüm bilirsən. Bunları ki, təkrar sənə demiş kimi oluram. BMW fanatı idim deyə artıq sizin görüşlərə gəlirdim, baxırdım, mənə xoş idi. Çünki o yaşda özümdən böyük, yəni minimum 5-6 yaş böyük belə adamlarla oturursan və ən maraqlısı da odur ki, hamının maşına marağı var. Və hamıdan, və mən misalsın orada çox danışmırdım. Niyə? Hamıdan nəsə öyrənirdim. Biri onu deyirdi, disk belə gəldi, o belə getdi, bu belə getdi. Və artıq o ortamda olmaq mənə əlavə bir motivasiya verir ki, mən də istədiyim bir avtomobili haçansa yığa biləcəm. Çünki artıq öyrənirəm bunları. Bir dənə belə qısa bir şey danışım. Dünənlərim bir dostumdan bir söhbət olub. Elə bu community-lərdən söhbət getdim. Sırf şərt deyil, BMW, biz indi onun içində olmuşuq, deyə onu bilirik. Həni başımıza o gəlir. Hə, yəni, digər markaların belə, Mercedes-in, var, belə hamısının özünün klubları var idi. Var, hə. Dünənlərimiz söhbət oldu, qayıtdıq biraz o dövrələ, 10 il əvvəlki o klub söhbətlərinə. Mən orada bir dənə, yerə xatirəmlə danışdım ki, yəni necə, indi o qədər də aktiv deyirlər, bildiyim qədər ilə. Mövzu nə idi? Mən dostuma danışırdım ki, həmin vaxtı o qrupun içində olan uşaqlar elə bir hamının, ya belə bir şey deyim, qısa nümunə çəkim də, hamının həyatında bir dövrlərdə bir o qruplaşmalar olur da. Universitetə girirsən, universitet qrup yoldaşların cəmiyyətlər olur. Cəmiyyətlər də belə cəmiyyətlər dəyişir. Nəm hazırlığa getsən, hazırlıq yoldaşların. O, bu dəyişir və hər hobbivə görə nəsə bir hamısı da bir maraq dairən, cəmiyyət, kuruğun dəyişir. Kuruğun, Azərbaycan olarak qəşəng sözü. Mühitin dəyişir. Mühitin kuruğun dəyişir. Yeganə o kuruğuydu ki, o mühiti idi ki, mən orada başqa bir sən pis deyə biləcəyim bir adam görmədim. Hamı əziyyət çəkib, bir pulun qazanıb və o pulu da həvəslə pis vərdişi yox idi da. Yəni, o aparıb o pulun qazandığı hamı pulun qazanır, amma elə adam var aparıb pis vərdişlərindən xərcləyir. Pis vərdişləri yox, hansısa bir o community-də olan avtoya xərcləyirdi. O marağın içində olan hamının söhbəti eyni idi. Hamı bir-birinə kömək eləyirdi. Yəni, bəlkə də indi mənə kimsə gəlib desə ki, filan şey gəl daşımağa, deyərəm, məzələnirsən, yəni, niyə daşıyım da sən onunla. Amma kimsə çağıranda ki, gəl mənim təkərimi aparaq filan yerə, qaça-qaça gedirdik ki, yəni, ya mən istəyəndə o eləyirdi. Gəl gedək Gürcüstana var idi onda. Gəl gedək Gürcüstana. Niyə? Hə, yəni, motor alaq qayıdaq. Sən heç birinə xeyrin var, nəziyan, amma oturub gedirsən. İşin də yoxdur ya orada. Boş-boş gedirsən, boş-boş gəlirsən. Və amma hamı başqa-başqa peşədən idi. Və o həmin o community-də olan və tanıdığım o uşaqlarla digərlərin demək olar ki, 99% yoxa çıxıb.
Yəni demək bir nəfər qalar bəlkə o 10-15 nəfərdən başqa başqa. Hansı kəmincilər elə olur da, hər kəs özünə düşən qədər adamı özündə saxlayır. Sırf indikində, gəldik ora çıxdıq, o nöqtəyə çıxdıq ki, demək olar ki, o kuruqda, o cəmiyyətin arasında 100 nəfər tanıyırdıqsa, 95-i artıq o BMW-ni sürmür. Bəli. 5-i də ki, sürürsə, ya yığar, ya yığmaz, sadəcə o fanatlığı var, daha təzə model alır. Hə, ya da köhnə də olsa davam eləyir, sadəcə bunu sürür. Amma yenə də o cəmiyyət o arada dağılmayıb. O münasibət var. Hə, və razıyam. İş görəndə bir-birinə hamı iş görür. Mən məsəl üçün içindən şirkətdə partnyorum olub ki, həmin oradan çıxıb o uşaqlar. Çünki eyni başda, eyni şeydə idi. Və insanların Azərbaycanda olan problemlərin biri bilirsən nədir? O cəmiyyətlərdən qorxurlar. O hobbini olan kuruqlar var. Ha. Elə bilirlər ki, o pis şeydir, olmaz. Ya işdən başqa adamın komünitisi yoxdur da, iş yoldaşları. Amma digər o olan komünitilər var, hansı ki, işdə sən gedib məcbur oturub bir işdə işləyə bilərsən də, istəmədən gedib pul qazanmaq üçün eləyə bilərsən və oradakı adamların düşüncə tərzi fərqli-fərqli olur. 20 nəfərdirsə, biri nə bilim marağı başqa şeydir, biri ordu, iş xatirində işə oturub, hə, bir dənə nəyisə oturub danışa, bir müzakirə eləyə bilərsən ki, bu sənətdə falan şey nə yazılıb. Amma o hobbi üstündə qurulan komünitilərdə tamamilə tam fərqli olur. Razıyam. Və inkişafı çox insanı çox inkişaf elətdirir. Çünki 20 nəfər oturub, 30 nəfər oturub, hamı eyni şeydən danışır və hamı sənin başındadır. Eyni düşüncədə, eyni beyindədir. Bəs məsələ odur da, iş yoldaşı mühitində sizi birləşdirən işdir. İşdir, hə, məcburiyyət qarşısında o işi görür. Amma burada hər kəsin öz könlündən keçən sevdiyi bir hobbidir ki, hamı bir yerə yığılıb. Və ona görə də, belə deyim, həm ortamlar daha səmimi olur, səmimi, belə deyim sənə. Həm də ki, çox belə qısa da desəm, həmin cəmiyyətlərdə olanda istədiyini reallaşdırmaq da daha rahat olur. Sənə nə lazımdırsa artıq sən tək deyilsən, 100 nəfər elə bir birlikdə o maşını yığırsan ki, dəstək olur da bir-birinə, filan kəs filan necə edir, filan kəs hardan tapar misal üçün. Və heç kim o cavabı verməyə ərinmir də. Yəni başqasına işdən yığanda deyir ki, hə qardaş, iş vaxtım qurtarıb da, mən sənə nə deyim, sabah işdən misal üçün, gözdə işdən çıxım, axşam gedək filan yerdə olmalıdır. Yəni özü də gedir səndən, əziyyət çəkir. Yəni orada da ay nə bilim, əlavə başqa pulza söhbətləri olmur da, sadəcə iş ol, bu adamın işi alınsın, bu maşın da qəşəng olsun. Missiyamız var idi da, Gürcüstana gedib filan kəs üçün o detalı tapmaqdır. Yəni gün başıma vura-vura, bəlkə indi onu eləmərsən. Başqa işdə, bəlkə öz işimə, yox, belə, öz işimə belə durub o həvəsdən gedib hansısa bir detalı, tapılmayan detalı almaq. Dostum üçün gedib 3 gün o bazarda alırsan, sonra vura-vura onu hələ gəzdirirsən özündən ki, ay, qoyun maşına, ay, ora qoyun. Ona görə almışsan. Bəli. Məncə hamıya məsləhət görərəm ki, elə bir komünitilərdən uzaq durmasınlar. İndi nə dərəcədə bilmirəm, amma yenə də əgər bir hansısa bir maraq, hansısa bir hobbi birləşdirirsə, eyni adamları bir dairənin içində salırsa, məncə çox maraqlı yerlər olur həmişə onlar və istifadə eləsinlər. Bu avtobloger karyerasından danışırıq da, artıq hər şeyi qoyduq qırağa. Bunu qurarkən, bunun bütün o sistemin qurarkən ən böyük qarşılaşdığın çətinlik və elə bir çətinliyin olubsa, bunu necə dəf eləmisən? Ən böyük qarşılaşdığım çətinlik, deyəcəm, bəlkə də biraz gülməyə gələ bilər, yaş. Yaşım mənim bu karyeramı, belə deyim, qurmaqda çox məni arxaya salıb, nə mənada. Çünki ilk növbədə dostun, tanışın avtomobillərini çəkirdik. Daha sonra artıq biz şirkətlərə müraciət eləyəndə ki, misal üçün, X bir şirkətdir, yeni model gəlib və özümə də maraqlıdır. Müraciət eləyəndə ki, verin biz bu incəliyə çəkək, göstərək izləyicilərimizə, çox vaxt o qədər də pozitiv yanaşmırdılar. Çünki fikir baxırdılar ki, belə standart məntiq uşaqdır. Bu uşaq nə deyəcək bu? Və yaxud da ki, yalandan nəsə danışacaq və yaxud da ki, bizim reputasiyamızı salar uşaqdır. Amma mən bunu necə dəf elədim desək, sadəcə mən ancaq o problemi demirəm. Ümumiyyətlə, bu kariyeramda mənim nə problemim varsa onu bir yolla dəf eləmişəm. Dayanmadan işimə davam eləmişəm. Başqa da heç nə. Əzmkarlıq. 100%. Çünki məqsəd mənim beynimdə belə bir şey formalaşıb ki, əgər bu gün bu olmursa, deməli sən ona layiq deyilsən bəlkə də. Amma sən onun üzərində çalışsan və sonda o sənə verilsə, o istədiyi əldə etsən, artıq o mənə əlavə bir motivasiya verir ki, bunu bildik, sonra nə var, daha yuxarı nə var. Və belə-belə addımlaya-addımlaya gedirsən. Yəni, sadəcə
yaşdan əlavə də, yəni lap böyüdüm, böyüyəndən sonra da bəzi problemlər çıxdı. Mənim daimi əməkdaşlıq elədiyim partnyorlarımla da problemlərim çıxdı. Bəzi məsələlər ucbatından bəldim, amma mən yenə də işləri o prizmadan baxmadım və yenə də düşündüm ki, okey, əgər belədirsə, qoy olsun belə, amma gün gələr, dövrən dönər, yenə o qapını döyərlər. Video çəkiliş vaxtı ən belə yadda qalan anın nədir? Nəzərə alsaq ki, mən neçə ildir bu işi davam elətdirirəm və il ərzində mən neçə video çəkirəm. Ona görə saymaqla bitməz, amma hal-hazırda yadıma düşənlərdən biri ən maraqlısı, yəni birinci ağlına gələn. Ən maraqlısı açığı desəm, elə ən birinci videolarımdan biri idi. Yəni community görüşü idi. Rüfət var idi, bizim Rüfət. Yaxınlaşıram ki, Rüfət necəsən? Deyir, abi, mənə çəkmə. Şüşəyə qaldığımda şüşə qırılır, düşürür. Məsələn, o mənim hələ də görürsən ki, bu günü yadıma düşür. Amma ən maraqlı nüanslardan biri də, məsələn, bunu misal gətirə bilərəm. Bir neçə il əvvəl pandemiyanın artıq pikdən aşağı düşən vaxtlarıdır və biz getmişdik Masallıya. Masaldan qalxdıq yardımlıya tərəf, onda məndə bir SUV maşın var idi, ondan getmişdik. Hikmət falan da o yaxın ətraf hamı gedib və mən uşaqları da aparım, mən özüm Masallıdanam və uşaqları da apardım yardımlı tərəfə ki, orada şəlalə olmalıdır. Gedə şəlalədə boşum çimək falan, bu təbiət qoynunda belə bir şeylər, natural bir şey göstərəcəm sizə. Və uşaqları da heç biri Masallıda, yəni o tərəflərdə çox olmayıb deyə, maraqlı idi onlara. Yığmış hamamını apardım, gəldik, çıxdıq, hər şey hala su axır, belə də hövzə, buz kimi su, belə görüntü super də, Balidir bildiyin. Və bir dənə orada yer var idi, qayalıq. Yuxarıdan biz elə bir ki, tullanırdıq suya. Haradasa da dərinliyimiz 2 metr falan belə bir şey olardı. Və həmin vaxtı da vlog çəkirik paralel ki, gəldik yardımlıya, indi düşürük belə falan, bu qarpızımız var, nə bilim də, hər şey öz yerində. Hikmət qayıtdı ki, bəs GoPro-nu ver mənə, mən özümü çəkə-çəkə tullanım, olsun kadr. Mən də həmin vaxtı GoPro-nu harcısa 2-3 ayda almışdım. Axırıncı GoPro, çörək ağacımda GoPro mənim. Hə də, yəni, yox. Həmin ilin axırıncısını almışam ki, təzə texnikam təzədir, əla, super. Hikmətə də verdim, elə bir ki, onun tutacağı var, biri standartdır, bir də su üçün olan var, içində hava olur deyə yuxarı qalxır. Onu da götürməmişəm, indi həmişə yanımda gəzdirmirəm onu. Dedim ki, o yoxdur, yaxşı tut. Düşsə biz onu tapa bilməyəcəyik. A, narahat olma. Hikmət tullandı, o vlogda da var, bəlkə də axtarsın, tapacaqsa. Hikmət tullandı suya, çıxdı. Amma kamerası çıxdı. Ki, udardan, belə düşəndə təzyiqdən, əlimdən sürüşdü, çıxdı. Və biz, yəni, mal yiyəsi mən olaraq, konkret canfəşanlıqla, bəlkə bir saat batırdım, çıxırdım. Və yerdə balaca-balaca daşlardı, bilmirsən ki, bu GoPro-dur, yoxsa daşdı da. Və sonunda neynədi? Hətta, belə deyim, batırdım aşağı, su yandırırdı burnumu, burnuma keçən su. Və dostumuzun dəsmalını kəsdi, buruna tıxadım o dəsmaldan parçaları, düşdüm və ən axırda tapdıq. GoPro-nu hələ də işlədirik. Kanalın üçün növbəti bir neçə ildə planlaşdırdığın və məqsədlərin nədir? Planlaşdırdığın hansısa bir digər məzmun növləri də ola bilər? Açığı desəm, hal-hazırda izləyicilər nə qədər dəstəkləsə də, nə qədər paylaşımlarıma xoş sözlər yazsalar da, mənim üçün hal-hazırda ki, kariyeramda belə deyim. Mən kariyera deyəndə YouTube-u nəzərdə tuturam. Çünki mən nə Instagram-merəm, nə TikTok-erəm. Sadəcə mənim adıma fake səhifələr açıb işlətməsinlər deyə o platformalarda da profil açmışam və vaxtaşırı olaraq YouTube-da paylaşırım kontentləri, digər platformalarda paylayıram. Ona görə mənim kariyeramı YouTube olaraq götürürəm və YouTube-da hal-hazırda mənə görə durğunluq dövrümü yaşayıram. Çünki normalda Mandarin proyekti ilə başladıq, artıq 8-ci ildəyik, proyekt son 2 ildə artıq bitib deyərdim. Çünki Polşaya getdik və maşının pikini göstərdik, yəni həm bizim ölkəyə, həm polyaklara, Avropaya göstərdik və qayıtdıq. Ondan sonra artıq avtomobil elə bir vəziyyətə gəlmişdi ki, onu nəsə eləsək artıq çıtadan düşürdü, belə deyim, aşağı çəkirdi. Ona görə o bitdi, paraleldə Mazda proyektimiz var idi, o da davam eləyir, amma hələ ki o proyektlə olan fikirlərim biraz fərqlidir. Hal-hazırda avtomobilin gedişatına baxıram ki, praktikaya bıraxmışam ki, görüm özün necə aparacaq. Çünki bəzi bəlkə də köklü dəyişikliklər eləyə bilərəm, amma sadəcə hələ fikirləşirəm. Sözümün canı, gələcək yaxın zamanlarda yeni proyekt fikirləşirəm və
bu yeni proyektlə bağlı son bir neçə aydır, belə desəm, güclü iş gedir. İnşallah dəqiqləşəndə hamı birdən biləcək xəbərimiz olacaq. Yaxşı, bu mənim şəxsi fikrimdir. Bax, Fəxri Əsədov, mən baxdım, mən də izləyirəm sən. Başlayan vaxtı başladım proyektə, maraqlı-maraqlı getdin. Hansısa bir maşın, səfər mövzusu, sonra bir Çin avtomobili yıxdın. Bəli, Çin avtomobili oldu, sonra 190 gəldi. 190 da bir ara gəldi. Bir neçə ildir dayandın. O dayanmağımın səbəbi nədir? O dayanmağımın səbəbi növbəti proyektimin digər proyektlərim kimi eyni büdcətdə olmamasıdır. Büdcəni çox adam, yəni sənin izləyici adamların o tərəfi bilmir də. Yəni sən arxada o büdcəni necə yığırsan, necə hazırlayırsan, o başqa məsələ. Amma auditoriyaya daha maraqlı kontent verməyi dayandırmamaq üçün niyə hansısa bir xırda da olsa eyni tərzdə olan proyektləri eləmədin ki, yəni izləyicilər o qalsın da, o vibe-da qalsın, mən, o vibe-ı saxlasın. Günü bu gün belə kanalı izləyicilərə görə idarə etmirəm. Yəni bu biraz qəribə səslənə bilər. Sadəcə mən hələ də elə düşünürəm ki, məni izləyənlərə burdan hər kəsə çox sağ ol deyirəm. Amma bundan savay onu demək istəyirəm ki, mən bu kanalı Fəxrinin fikri belədir kimi yayımlamağa çalışıram. Yəni bir neçə ildə mənim fikrim, planım bu formadadır. X bir avtomobil çəkirik. Ola bilər ki, bu avtomobil pis avtomobildir. Və yaxud da ki, əksinə yaxşı avtomobildir. Mən onun üçün neqativ nəsə deyə bilərəm. Məsəl üçün, bu çox vaxt BMW, Mercedes bu qalmaqallarında həmişə məndən soruşurlar ki, falan maşın necədir? Nə bilim, BMW çəkdin, Mercedes də çək. Yəni, Mercedes çox çəkdin, BMW çək deyənlər çox olur. Amma mən həmin hazırladığım kontenti Fəxrinin gözündə Mercedes falan model necədir? Onu çəkib paylaşmağa çalışıram ki, Fəxrinin gözündə BMW M3 filan kuzov necədir? Nəyə görə edirəm? Çünki mən artıq istəmirəm ki, kiminsə istəyi ilə nəsə edeyim. Çünki mən artıq bu işə başlayanda fikrim oydu ki, öz ayağım, öz əlim, ürəyimdən nə keçirsə, könlümü nəyə vermişəmsə, o formada kontent hazırlayayım. Nəyə görə edirəm? Çünki sabahları kimsə gəlsə, misal üçün, mənə desə ki, filan kontent, o mənim xoşuma gəlmirsə, mən onu bəlkə də məcbur qalıb çəksəm belə, o yaxşı video olmayacaq. Çünki mən video çəkilməzdən əvvəl birinci istəməliyəm onu. İstəməsəm, nə istəyirsən elə o video çıxmayacaq. Çünki dəfələrlə olub ki, biz filan günə çəkiliş planlamışıq, həmin gün çəkiliş etməmişəm. Sadəcə bu mənim ruh halımdan əlaqədərdir. Yaxşı, belə bir sualım var idi, axırda vermək istəyirdim, keçirdim əvvələ. Heç olub ki, məcbur pul qarşılığında, yəni sənə hansısa bir şirkət çağırıb və avtomobilə görə, icmalına görə pul verib. Reklam xarakterli bir videodur. Bir sifarişin var və avtomobil həmin o şirkətdən pul almışsan, reklam büdcəsi almışsan, avtomobil xoşuna gəlməyib, amma sən onu tərifləmişsən. Təbii. Nə məndə təbii. Bəzən olur ki, bəzi şirkətlərlə, hal-hazırda işlədiyim şirkətlər deyil, onu da deyim, yəni olub bu illər ərzində, mənə deyir ki, misal üçün, deyir, misal, maşına ilk növbədə çəkməzdən əvvəl özümüz bir baxırıq, ilk tanışlıq, sürürük, yoxluyuruq. Misal, avtomobillə olan bəzi suallarım var ki, bu niyə belədir, bu niyə elədir? Misal, qayıdır, deyir ki, hə, bu belədir, onu çox da eləmə də, abartma. Hə, onu çox da abartma. Amma elə bir video olmayıb ki, mən deyim ki, misal üçün, bu superdir, əladır, əla super gelir. Yox, elə bir şey etməmişəm. Amma diqqətlə o videolara baxanlar olsa, incələyənlər olsa, deyə bilərəm ki, yaxşıdır, bu qiymətə də nə gözləyirsiniz? Misal üçün, o artıq o deməkdir ki, bu qiymətə görə bu maşın belədir. Yəni, daha baha bir segment olsa, artıq biz orada təbii ki deyirik. Çünki hal-hazırda bu video çəkilən gün bir hal-hazırda videomuz çıxıb bizim, yəni Çin brendidir. Söz o videoda maşına həm neqativ tərəfində demiş, həm pozitiv tərəfində demiş. Yəni, hal-hazırda düşünürəm ki, söhbət əslində desəm Çin avtomobillərindən çox güman ki, gedir. Çünki Mercedes, BMW söhbəti eləmirəm. Amma Çin avtomobillərindən mən düşünürəm ki, eləsi olmayıb ki, yalandan, yəni aşırı dərəcədə yalan mən nəsə danışım ki, yox, ey qardaş, superdir, al get. Çünki mən artıq 2015-dən götürsəm, 9 ildir bu YouTube kanalını aparıram və mənim bu işə başlayanda ən böyük məqsədim olub ki, mən küçədə rahat gəzə bilim. Yəni, heç kim məni yolda tutub, nəsə, belə deyim, neqativ bir şeylər deməsin və yaxud da ki, mən kimləsə dalaşıb eləmiyim və ona görə də çalışıram ki, həmişə videolarım elə bir formada olsun ki, mən
alnı açıq, başı yuxarı, rahat hər yerə gedib gəzə bilim. Yəni sən məsləhətinlə getdim, o avtomobili aldım, amma sən dediyin kimi çıxmadı, belə oldu. Yox, orada belə deyim, clickbait deyə bir şey var. Bundan savayı da bizim fişkalarımız var. Siz nəzərə alsanız ki, biz avtomobili çəkirik və həmişə də demək olar ki, deyirik ki, avtomobil bu formadadır. Sizə maraqlıdırsa, yaxınlaşıb rəsmi dillərdə avtomobillə daha yaxından tanış ola bilərsiniz. Amma bir dənə məsələ var axı. Adam sənin fanatındır, da belə deyək. Səni izləyir və fərqi yoxdur, 1 ildir, 3 ildir, 5 ildir, daimi izləyicindir. Və daimi izləyicin artıq sənə inanan, sənin sözünə inanan və hətta həmin o ərəfədə, misal, avtomobil almaq istəyir, çıxır qarşına, sən pul almışsan reklam həmin o şirkətdən və nəyəsə örtbastır edib demirsən, mizahla demirsən, necəsə üstü örtülü demirsən, belə elə, indi şirkət məsələləri var ortada. Politikası. Adam gedib sənin söz və maşını alıb. Tamam. Və bir ay, üç ay, beş ay sonra fail olub. Mən... Gəlib sənə... Onu deyən olub ki, sənin sözünə, o elə bir hadisə olub ki, sənin sözünə getdim. Açığı desəm, mənim sözümlə demeyim, belə desəm, mənim videolarımdan baxıb, dəfələrlə avtomobil alanlar olub, çim maşını da olub, belə deyim, daha yuxarı segment avtomobillər də olub ki, misal üçün, mən birində sadəcə maşının park halında deyənmişəm, bir dənə yanıma bahalı bir avtomobil gəldi, şüşəni yendirdi, dedi, qardaş, bu maşını dünən almışam. 3 gün əvvəldə sənin videoya baxdım, bu maşını çəkmişsən. Çox super maşındır və çin maşını deyildi, onu da deyim. Və sürdü getdi, mənə xoş gəldi. Və dəfələrlə olub ki, qaqa, sən dedin aldıq, amma nəsə bir problem çıxdı falan olmayıb. Nəyə görə deyirəm? Bu dəqiqə əminliklə deyə bilərəm ki, bu günə kimi mənim kanalımda hal-hazırda olan incələmələrin heç bir maşın pis maşın deyil. Sadəcə təyinatı var onun. Sən nəzərə al ki, bu avtomobil neçəyədir? Sıfır qiymətlə nə ala bilərsən və nə üçündür, və nə üçündür? Misal üçün mən öz adıma belə götürürəm ki, mən heç vaxt Çin avtomobili, hal-hazırda olan Çin avtomobili almaq fikrim yoxdur. Alaram necə? Hansı ki məndə Çin avtomobili var idi, deyili sürürdüm gündəliyə. Mən gündəliyə Çin maşını alaram. Yəni hal-hazırda da belə desəm belə bir fikrim var, yolda biri var, onu gözləyirəm ki, görüm o necədir, maraqlı gəlir, belə deyim sənə. Çünki onu da nəyə görürəm? Mən bir il full olaraq Çin avtomobili sürdüm gündəlik. Onunla belə deyim, yardımlıya da getdim, bütün rayonları da gəzdim və hətta o avtomobili çox pis incitdim. Nə mənada incitdim ki, görüm bu qarantiyadadır da bu qardaş, görüm bu hara kimidir bu. Və açığı desəm, bir dəfə belə məni bu nə yolda qoydu, nə nəsə qəribə monitoru donsun, maşın donsun, zaten heç bir söhbətlər olmadı. Onu görürəm ki, gündəliyə məncə əla kimi də maşındır. Hər şey var. Elektromobil yoxsa daxili yanma mühərrik? Hal-hazırda mənim fikrimi soruşsaz, mən daxili yanma mühərrikindən çox razıyam. Düzdür, ekologiya tərəfi var bu işin. Gələcəyə doğru bu söhbətlər gedir ki, yaşıllığı qoruyaq, təbiəti, dünyamızı qoruyaq. Başa düşürəm hər şeyi, amma mən o qoruyan, mən qorumasam məncə bir nəfərlə bir şey olmaz deyə düşünürəm, amma bu reallıqdır, əvvəl axır 10 ilmi, 15 ilmi, hamımız keçəcək və mən o məcburiyyətə qədər daxili yanma mühərriklərinə davam etməyə düşünürəm. Bir şey də deyim, burdan avtomobil həvəskarları yəqin ki, bizi izləyir. Yəni, artıq 50 il sonra belə, hər kəs elektrikə keçsə belə, gələcək üçün yeni yanacaq istehsalı olacaq, baha olacaq, amma siz artıq həmin o daxili yanma mühərrikinə olan sportkarları, superkarları yenidə idarə edə biləcəksiniz. Daxili yanma mühərriki olan avtomobildə nə var ki, elektromobildə o yoxdur? Hissiyat. Drive. Hissiyat, səs və səsi belə desəm, qoyurlar da, süni səs qoyurlar. Yəni hələ ki, bəyəndiyim heç bir səs yoxdur. Hamısı nəyə görə sən ola bilər bəyənirsən, mən mod yığırdım deyə, o avtomobillərin səsini də mən yığırdım o vaxtı. Oyuna yığanda. Eyni oyun səsi kimi gəlir. Stabil, eyni. Başa düşdün? Eyni bir formadadır. O da məni, yəni söndürürəm, avtomatik söndürürəm. Bəzən olur, incələmələr olur bizdə, elektrikli avtomobillər. Gedməyi superdir. Yəni heç bir sözüm yoxdur ki, ay, mən bunu daxili yanmayla ötərəm falan söhbəti yoxdur. Sürətlənməsi super, sakitçilik super. Yəni qulağın dincdir də, xır-xır, xor-xor heç nə yoxdur. Amma əsl düşünürəm ki, avtomobil həvəskarı, yəni hətta belə deyim, mexanika sürmək həvəskarı
məncə o səs istəyir. Azərbaycanda avtotuning icmaları və klublar, bayaq danışdığımız klubların fəaliyyəti haqqında indiki dövr və əvvəlki ilə müqayisə eləsən, indi nə yerdədir və həmin bu icmaların yeni həvəskarlar, yeni avtomobil həvəskarları ya da mövcud olan, indiyə qədər olan avtomobil həvəskarlarına necə təsiri var? Bax, belə desəm ki, mənə əslində xoş gəlir nə? Həmin o uşaqlığa qayıtsaq, həmin o community olan vaxtları ən balaca mən idim ətrafda. Amma indi görürəm ki, mən böyüdükcə təzə, belə deyim, cavanlar gəlir. Onlar da özümdə gördüyüm həvəsi onlarda da görə bilirəm ki, mən də onun vaxtında belə həvəsli idim, hər şeyi tələsirdim, istəyirdim. Bu maşın bugünə, bugün sabaha istədiyim vəziyyətdə olsun. Pozitivdir, sevinirəm ki, aşağı düşmədi, bizdə bu tam ölmədi. Və ən mənə maraqlı olan cəhəti nədir? Son illərdə bizim ölkədə avtotuning icmaları və bu avtoklublar, belə desəm, BMW-dən çıxdılar. Mən o xoş gəldi ki, nə mənada? Əvvəl ən böyük BMW idi klub olaraq, cəmiyyət olaraq. Sonra Mercedes idi, mən belə yadımda qalıb və bitdi, getdi. Başqa da belə bir şeylər yox idi. Amma artıq görürəm ki, indi Yapon avtomobillərinə bizdə həvəs yaranıb. Artıq heç kimin yığmaq yadına düşmədiyi Koreya avtomobilləri var ki, onları da artıq yüngül toxunuşlarla, məsələn, şəhərdə keçəndə görürsən ki, bu standart bir maşın deyildi. Avtomobil sahibi buna nəsə eləyib. Məncə, üzü yaxşıya tərəf gedirik. Çünki əvvəl hər kəs sadəcə vizual görüntüyə fikir verirdi ki, ay, motor yağ yesin, kapotun altı it günündə, pis gündə olsa belə, görüntü qəşəng olsun, salon pis gündə olsa belə çöldən, qıraqdan kraskası yaxşı olsun, diski yaxşı olsun. Amma indi görürəm ki, işləri biraz böyüdüblər. Bilmirəm, bəlkə də bu inkişafda mənim də bəlkə biraz rolum var. Çünki mən də çəkib göstərdim ki, bu çölün düzətdiyi, içinə belə elədiyi, salonuna belə elədiyi. Və son bir, belə deyim, bir ay bundan əvvəl bizdə avtomobil tədbiri oldu və hər marka modeldən avtomobillər var idi və hakim kimi iştirak edirdim orada və avtomobillərə standart bir insandan fərqli olaraq detallı baxa bilirdim. Orada olan 60 avtomobilə bir-bir baxdıq. Yəni salonuna, çölünə, kapotunun altına və gördüm ki, 5 il, 10 il bundan əvvəl bizdə bu qədər çoxlu seçim yox idi. Yəni 5 il, 10 il əvvəl bunu eləsəydik, 99% BMW-lərdən ibarət bir görüş olacaqdı. Əvvəllər daha çox individuallıq yox idi bəs. Hə, hər kəs belə eyni konveyerdən çıxmış, 36-nı əmə yığmaq söhbəti kimi, hər kəs eyni bir şey eləyirdi, sadəcə bəzən rənglər dəyişə bilirdi. Mən belə i̇ndi düşünürəm. İndi də eyni deyil. İndi artıq mən düşünürəm ki, BMW konveyer F30-a yenə M3-ə çevirmək iddiası qalıb. Amma görürəm ki, kənardan, məsəl üçün, artıq şəhərdə barmaqla sayılacaq qədər belə olsa, sağdan sükan olan köhnə Yapon avtomobilləri görə bilirik yolda. Əvvəl hansı ki içində toyuqlar yaşayırdı. Amma indi onları dirildirlər, nə bilim, qarajdan çıxardırlar, təmizləyirlər, proyektə çünki çevirirlər. Çünki o vaxt onlar görmürdülər ki və bilmirdilər ki, bu qarajında yatdığı maşın əslində nədir. Həm misal üçün o vaxtdan gələn bir məsələ də var, yaralı yerimiz. Kimdəsə tutaq ki, bir köhnə BMW-dən götürək. BMW var qarajında, bir dayınındır. 80-70 yaşı var kişinin. Kişi nə onu normal bazar qiymətinə satmaq istəyir, nə də işte, nə dirildə bilir, nə də nə sürür, elə saxlayır orada. Gələn hamıya da belə bir o qədər cavanlar yaxınlaşır ki, ay dayı, dilə tutmağa çalışır, dayı bir uyğun elə alaq, biz elə bunun üstündə xərc qoyacaq. Elə bir dənə sözü yapışıblar ki, antik variantdır. Antik variant ola bilər, amma səndə olan antik variant deyil. Onu antikvar eləmək üçün, yəni 5 dəfə, 10 dəfə ondan daha çox pul xərcləmək lazımdır üstünə. Onu bir aydınlata bilsək, çox super olar. Hal-hazırdakı avtobloger ilə məşğul olmasaydın, başqa hansı karyerdə özünü görürsən? Yenə avtosektorda olardım deyə düşünürəm. Ola bilər ki, üzdə deyil, arxa tərəfində. Yəni, biraz zarafat kimi gəlir bilər. Bəlkə də bir boks açıb işləyərdim usta kimi. Yəni, avtomobildən savayı desən, düşünmürəm. Yəni, təkərli nəsə var 100%. Yenə də bu 4 təkərə bağlıdır. 4 dolar, 2 də ola bilər, fərq eləmir də, təkərli bir şeydir. Bax, Avropada, məsələn, nəqliyyatın sıx olduğu yerlərdə insanlar daha çox ictimai nəqliyyata üstünlüyü verir. Bizdə amma biraz fərqlidir də, 200 metr küçənin başında marketə belə komfortuna görə öz maşını ilə gedib gəlir. Səncə bu düşüncə, bu fikir nə vaxtsa dəyişəcək və biz də eyni şeyə gedib çatacaq? Mən düşünürəm ki, hə. Və bunun sübutu olaraq onu deyə bilərəm ki, son il ərzində bizim
belə deyim, Bakı şəhərində isə nəqliyyatın sıx olduğu yerində Bakı yadımıza düşür. Avtobus yolları çəkilib çoxlu, fikir versəniz və əvvəl-əvvəl çox da vecilərdə almasalar da gələn cərimələrdən sonra artıq görürsən ki, avtobus yol zolaqları çox boş bir formada olur və artıq mən düşünürəm ki, Cavanşir körpüsünün sökülməyi də buna bir böyük bir təsirin göstərir. Çünki artıq 2 gündür, belə deyim, mən düzdür gündəlik həyatdan yaydı deyə iki təkərli nəqliyyat vasitəsində istifadə edirəm. O zaman artıq analiz eləmə daha rahat olur ki, zolaq boşdur, bura propkadır bu formada. Düşünürəm ki, vaxtaşırı olaraq yavaş-yavaş artıq insanlar tıxacda oturmaq əvəzinə ictimai nəqliyyatdan istifadə eləyəcəklər. Amma nə vaxt olacaq, necə olacaq? Biz bunu bacaracaq. Əvvəl-axır olacaq, qardaş. Bu necə ki, hər kəs elektrikli avtomobil sürəcəksə, eləcə də ictimai nəqliyyata da məncə artıq çox az qalıb özdə, mən düşünürəm, ictimai nəqliyyata üst tutmağa. Artıq sonuncu velosiped yolu zolaqlı artıq onu deyir də. Onsuz da Bakının belə də geniş zolaqları yoxdur da. Yəni, əslində belə digər ölkələrlə müqayisə eləsə, şəhərlərə baxsaq Avropada çox dar küçələrimiz var şəhər içinə baxanda. Bunun üstündə də velosiped zolağı çəkiblər. Bunu qəsdən mi edirlər ki, daha çox sıxlıq olsun və insanlar daha çox buna keçsin? Bax, belə deyim, bəlkə də bu hissəsini kəsib ayrıca qoyacaqlar. Ona görə burada tam fikrimi formalaşdırım. Bu hal-hazırda bölüşdüyüm mənim öz şəxsi fikrimdir ki, mən düşünürəm ki, bizim Bakı şəhərimizdə olan zolaqlar yetərincə böyükdür. Onsuz, yəni 4 zolaqdır, misal üçün. Biz onu 6 eləsək, 8 eləsək yenə tıxac olacaq. Səbəbi də odur ki, neçə zolaq olur olsun, bir yerdən sonra sən yenə 2 zolağa və ya tək zolağa düşürsən. İstər-istəməz standart olaraq hər kəs dayanır və böyük bir tıxac yaranır. Ona görə də insanlara, belə deyim, aşılamaq lazımdır ki, əgər sən şəhər mərkəzinə gəlirsənsə, ictimai nəqliyyatdan istifadə elə, velosipeddən istifadə elə, skuterdən istifadə elə ki, istədiyin yerə gedib çıxa biləsən. Çünki son vaxtlarda olan addımlardan da görürsünüz ki, Xəqani bağı, Malakan bağı bildiyimiz, oranı bağladılar. Belə deyim, bu Malakanın o həmin 28-in mi deyim, şəhərin mi deyim, Targovunun mu deyim, iç küçələrin bağladılar. Və bu yaxınlarda mən həmin o yollarda piyada gəzirdim və mənə çox gözəl bir xoş təsir bağışlayırdı ki, yəni gözünü yummasan da belə get maşınların nömrəsinə baxmadan elə bir Avropadasan. Və Avropada belə mən valla olmuşam da bir neçə Avropa ölkəsində, heç o qədər də böyük deyil onların yolları. Uzaq məsafələr, şəhərlər arası ola bilər, ondan bir söz deyə bilmirəm, amma şəhər içi, şəhərin mərkəzi deyərdim ki, hətta bizdə yenə yollar yaxşıdır. Danışdığım bu mövzularda Azərbaycan nəqliyyatının infrastrukturunun yaxşılaşdırılması prosesi gedir də bu son addımlarla. Bəs yaxşı, sən hansı əlavə bir təklif eləyə bilərsən ki, bu proses daha tez olsun və daha yaxşı olsun? Açığı desəm, bu sualı hər gün cavablandırmadığım üçün və istəyərdim, biraz hazırlaşım gəlim ki, mən bax, bunlar mənim fikrim də var, bunları istəyərdim. İlk amma ağlıma gələn. İlk ağlıma gələn, biraz gülünc səslənsə də, düzgün zolaqlanma görmək istəyirəm. Düzgün nişanlar görmək istəyirəm. Yəni, hal-hazırda infrastruktur əladır, superdir də deyə bilmirəm. Asfalt örtüyü okeydir. Çünki mən belə deyim, aşağı yerə daha yaxın avtomobillər sürdüyüm üçün daha yaxşı hiss edirəm ki, asfalt nə dərəcədə keyfiyyətlidir. Yəni, qonşu ölkələrə baxdıqda, bizdə daha yaxın. Yəni, Türkiyənin özündə belə, İstanbulun özündə belə, şəhərin özündə yollar, mən düşünürəm ki, bizdə daha yaxşıdır. O demək var ki, hər bir yerə gələb çıxa bilir. Bəli, amma zolaqlanma məsələsi, misal üçün, sola dönmə nişanda yoxdur, yerdə var. Buji qərəz yaradır. 3 zolaq düz gedib sola da dönə bilərsən, niyə ikisindən dönə bilərsən? Misal üçün, bax, bu hələ bu belə deyim, primitiv bir şeylər ki, mənim ağlıma ilk növbədə gəlir və bir şey də var, səhərsi gün ora girmək olmaz, girmək qadağandır, nişanları riski ortaya çıxa bilir və necəsə olursa, misal üçün, onu ayın 5-i ora yerləşdiriblərsə, 6-sı artıq sənə cərimə gəlir. Bunu bir düşünürəm ki, mətbuatda bildirmək lazımdır, yəni sosiala yaymaq lazımdır ki, filan küçədə, əziz sürücülər, əziz vətəndaşlar, artıq bir tərəfli yoldur və yaxud da ki, bura girmək protivdir, belə deyim, qadağandır. Amma hər an nişan görə bilirsən. Bunu da düzdür, belə açıqlayırlar ki, sürücü hər an getdiyi yolda nişanlara diqqət etməlidir, vərdiş formasında idarə etməməlidir avtomobili şəhər içində. Razıyam. Amma beynin verdiyi refleks var da. Amma yəni bu bir reallıqdır da, qardaş. Yəni heç kim hər gün işə gedib gələn yolu diqqətlə baxmır ki, bu lükun
lük hündürü idi, 1 santimetr düşüb aşağı. Yəni hər kəs vərdiş olardı ki, gəldim filan yerdən, filan sifdafordan sola döndüm, getdim. Amma dönəndə bilirsən ki, aha necə oldu? Mən bildiyim qədərilə ASTV-də bunu belə bir znak qoyulduğu, yəni nişan dəyişdiyi halda deyirlər. Amma nə qədər onu sosial şəbəkələrdə düzgün yerdə, düzgün insanların qabağına, istifadə edən insanların qabağına çatdırırlar artıq. Nəzərə almışam. Mən şəxsən hər gün Bakı şəhərində nəqliyyat vasitəsi idarə edən biri kimi elə bir səhifəmi deyim, platformamı deyim, tətbiqmi deyim, bilmirəm ki, girim mən ora və mənə notification gəlsin. Və yaxud da özüm istəyim, görüm nə var, nə yox. Onu görə bilmirik. Ancaq belə deyim, sürpriz kimi gəlir bizim qabağımıza. Son olaraq buradan səndən bizi izləyənlərə və gələcəkdə ola bilsin ki, kimsə avtobloger və yaxud avtomobil sahəsinə maraq və bunu işə çevirə biləcək insanlara nə mesajı vermək istəyərsən və nə məsləhət görmək istəyərsən? Mən açığı bu yola başlamaq istəyən insanlara həmişə dəstək olmuşam. Mənim hətta blogerlik, yəni 5 il əvvəldə blogerlik eləyəndə məndən sonra hal-hazırda avtomobil blogeri olan bəzi insanlara da dəstək olmuşam, öz məsləhətlərimi vermişəm və heç vaxt qaçmamışam ki, ay bizdən mən buna nəyəsə sirrimi bölüşərəm, nəsə bir işimin, belə deyim, püf noktalarını tüklər demiş, paylaşaram, sabah gün məni qabaqlayar. Xeyr, mən çünki öz gördüyüm işdən əminəm və ona görə də digər eyni mənimlə bu yolda getmək istəyən adamlara həmişə dəstək olmuşam və son olaraq mesaj hansısa bir gənc hal-hazırda bizi izləyirsə, fərq yoxdur sürücülü vəsqəsi var yoxsa yox. Yəni mən də olmayanda başlamışdım, maşın çəkirdim, sürmürdüm, düzdə videosunu çəkirdim. Amma onu deyə bilərəm ki, çalışsınlar, nə iş görürlərsə, bu avtomobillə bağlı da ola bilər, başqa kateqoriyada ola bilər. İşinə birincisi özü hörmət eləsin. Çünki həmin çəkdiyi kontentdə, hazırladığı kontent elə olmalıdır ki, sabah bununla bağlı peşman olmasın və yaxud da ki, 5 il sonra, 5 il əvvəl çəkdiyi videoya görə baş aşağı olmasın və nə iş görürsə, yəni ideyası, fikri budursa, bunu davam eləsin və ətrafda olan heç kimə, içi əgər sizin Hüseyn Nağıyev kimi bir dostunuz varsa, ona da qulaq asmayaraq öz işinizə davam eləyin, çünki o bizim də, yəni, İstəsən biraz oralara da girə bilərik. Problem yox. O vaxtlar var idi 2016-17-ci illərdə Hüseynlə. Hüseyn əvvəl-əvvəl çox da ciddi yanaşmırdı mənə bu işimə. Amma daha sonra məncə Hüseyn sənə də bir şeyləri sübut eləmiş oldum. Yox, sən mənə yəqin ki, yoxdur niyə saxladığım, de? 7 ildir saxladığım ki, hə sözün yenə ala bilmədim bu adamı. Yox, mən sən o vaxt irad eləyirdim ki, iradlarımı bildirirdim ki, sən daha yaxşı olasan. Bəlkə də səndə o, məsələn, mən adamı tanıyıram, öz fikrimlə deyirəm ki, sən hirsli adam kimi mən səni tanıyırdım və sən onu deyəndə bilirdim ki, sən motivasiyadan düşməyəcəksən və onu daha yaxşısını eləməyə çalışacaqsın. Amma adam var ki, mən biləm ki, onun sözü demək olmaz. Çünki o hirsi görmürəm, mənim bir sözümə demotivasiya olacaq və o işi buraxa da bilər. Yəni, onun günahı deyim, onun sızıltısı deyim, o vicdan sızıltısı belə mənim nə vaxtsa olacaq. Ona görə də sənin ilk başladığın kariyerə vaxtlarında da, həvəsli vaxtlarında da mən səni tanıyırdım və bilirdim ki, əgər stimul varsa, özün-özü o stimul yarada bilirsənsə, o hirs, əsas o dörd hərfli bir söz var da, hirs, ki mən bunu eləyəcəm, mən bunu bacaracam deyirsənsə, heç kimin sözünə qulaq asmayasın. Qıraqdakı o pis şərhlər, kommentlər, sözlər, fərqi yoxdur virtualda olsun, realda olsun. O səni demotivasiya yox, naburud səni, o hirsin səni onun daha yaxşısını eləməyə məcbur eləyəcək. Ona görə də mənim əvvəlki məsləhətlərim də sənə o yönd idi ki, sən daha yaxşısını eləyəcəksən. Eləməlisən. Məncə bu son suala birlikdə tutarlı, bəli, yaxşı bir cavab verdik. Çox sağ ol gəldin. Sən sağ ol ki, dəvət elədin. Minnətdaram. Bu videonun da sonuna gəldik. Üzləşmə plusa baxırdınız. Gələcək videolarımızda tanımış insanlardan kimləri qonaq qismində görmək istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Özünüzə və üzünüzə yaxşı baxın.